Dostlar, yəqin ki, sosial şəbəkələrdə gün ərzində çoxlu bu tipli reklamlara rəst gəlirsiniz ki, ingilis dili kursları və yaxud da ki, fərdi müəllim yanları sizi dəvət edir ki, birinci gündən danışıq üzərində qurulan dərslərə. Yəni, biz beginner'dən dərslərimizi yalnız danışıq üzərində qururuq. Mən istərdim ki, sizinlə birlikdə bu günləri bu iddianın nə qədər əsaslı olduğuna baxmaqdır. Siz bilirsiniz ki, mən hər dəfə hər hansısa bir mövzunu sizə təqdim edəndə çalışıram ki, həmin mövzunun elmi əsası olsun. Məsələn, dinləmə nədir? Niyə ilkin başlanğıcdan, ilkin 6 ayda dinləmə etmək lazımdır? Necə olur ki, uşaqlar dili, sürətli və zövqlü şəkildə öyrənə bilirlər, amma böyüklər yox? Bu barədə çoxlu bizim danışıqlarımız olub. Amma bu günlər konkret bu iddian, yəni birinci dərsdən danışıq mümkündürmü? Dostlar, bu günlərdə mən lingvistikanın, belə deyək, atası sayılan bir dilçi alim, Dr. Crushen'dan danışacağım, Stephen Crushen. Onun belə bir nəzəriyyəsi var, input və output teoriyası. Bu nə deməkdir, dostlar? Ümumiyyətlə, biz bilirik ki, hər hansısa bir dili öyrənərkən bizə 4 bacarıq lazımdır. Bu, dinləmə, oxuma, danışma və yazı bacarıqlardır. Crushen'a görə biz bu 4 bacarığı eyni qrupada təsnifləndirə bilmərik. Crushen'a görə bizim input və output dediyimiz iki məfhum bu şəkildə ayrılmalıdır. Input dediyimiz, yəni məlumat axını beynə girir. Belə deyək, biz çöldə olan məlumatı beynimizə ümumiyyətlə bilirik ki, müəyyən duyğu orqanları vasitəsilə qəbul edirik də. Məsələn, görürük, eşidirik, toxunuruq, dad bilirik və s. Lakin bunu dil üzərinə tətbiq edəndə biz hər hansı məlumatı ya oxuyuruq, daha doğrusu oxuyaraq öyrənirik, ya da dinləyərək öyrənirik. Bundan başqa bizim belə deyək, seçimimiz, imkanımız yoxdur. Crushen'a görə isə bu iki, yəni input dediyimiz dinləmə və oxuma olmadan sən output, yəni output bir növ məhsulun artıq istehsalında informasiya daxil olur beynə, prosesdən keçir və məhsul istehsal olunur. Output dediyimiz isə yazı və danışma bacarığımızdır. Yəni Crushen deyirdi ki, mümkün deyil ki, bir insan kifayət qədər dinləmə etməsin, amma danışsın. Və yaxud da ki, mümkün deyil ki, bir insan kifayət qədər oxuma etməsin, amma yazsın. Məhz mən həmişə bu uşaqlar üzərində olan nəzəriyyəni də sizə deyərkən bildirirdim ki, diqqət edin, 6 yaşında uşaq nə məktəbə gedir, nə hərf bilir, nə rəqəm bilir, nə oxuya bilir, nə yaza bilir. Amma öz dilində danışır. Düzdürmü? Crushen'ın teorisi burada öz təsdiqini tapır. Uşağın danışmasının, yəni outputda olan bu danışmasının səbəbi uşağın inputda etdiyi çoxlu dinləmələrdir. Və yaxud da ki, yazmasının səbəbi gələcəkdə məktəbə başlayandan sonra çoxlu oxumasıdır. Ona görə biz hərfi öyrənirik ki, sonradan yazaq. İndi dostlar, gəlin bunu tətbiq edək biz, bizə təklif olunan ilk gündən danışmağa. Necə ola bilər axı? İnsan əgər kifayət qədər dinləmə etmirsə, bu informasiya mənim beynimə ya oxuma, ya dinləmə ilə daxil olub bir müddətdən sonra belə deyək də, praktika edib, biz onu necə ola bilər ki, elə birinci dərsdən tətbiq edə bilər. Əslində, nədir burada aldadıcı məqam? Mən sizə bunu izah edim. Çox hallarda birinci dərsdən danışıq didəndə onların nəzərdə tutduqları dialoqları əzbərəməkdir. Yəni, məsələn, çıxardırlar qarşınıza bir 10-15, 5 cümlədən ibarət dialoqlar verirlər. Siz onu əzbərləyirsiniz, çox hallarda dinləmə edilmir və danışırsınız. Əslində, danışmırsınız da, əzbərlədiyinizi danışırsınız. Yəni, bu sanki bir şeir əzbərləmə oxşuyur. Məktəb dövründən yadınıza gəlir, nə qədər şeirlər əzbərləmiş, amma heç biri bu dəqiqə yadımızda deyil. Çünki o əsl dil deyil, dostlar. Ona görə də bu iddianın heç bir əsası yoxdur. Dəfələrlə görmüşəm, yəni 100-ə yaxın dialoq əzbərləyən insanlar var və mən onlara dəfələrlə də demişəm ki, yəni dialoq dilin sadəcə bir parçasıdır, bir hissəsidir. Bizim bütün gündəlik həyatda digər insanlarla qurduğumuz kommunikasiya yalnız dialoqlardan ibarət deyil. Bəzən biz yalnız özümüz üçün danışırıq, bəzən biz kiməsə belə deyək ki, leksiya şəklində danışıq veririk, belə çatdırırıq. Bəzən biz dialoqlar şəklində bir-birimizdən danışırıq. Yəni dil yalnız dialoqlardan ibarət deyil axı. Və yaxud da ki, yalnızca oxuyaraq, əzbərləyərək hər hansısa biri öyrənmək nə qədər bizi deyə bilərik. Yəni necə olur ki, əgər bu qədər sadə idisə, o zaman heç bir uşağın 6 yaşına qədər məktəbə gedənə qədər danışması mümkün olmamalıydı məntiqdən. Bu məntiqdən yanaşsaq, biz onda ilk dəfə düşünməliydik ki, o vaxtı danışacaq ki, məktəbə gedəcəyik. Amma elə olmadı.
biz artıq məktəbə gedənə qədər Azərbaycanlı demək olar ki, mükəmməl şəkildə bilirdik. Hə, məktəb dövrdən artıq orada hansı qrammatika nə imiş, adı nə imiş, bunları öyrəndik. Ona görə də dostlar, bu cür əsassız iddialara sizi inanmamağa çağırıram. Yəni, dili xüsusilə də danışıq bacarılarını inkişaf etdirmək üçün bizim mütləq şəkildə dinləməmiz olmalıdır. Və bu dinləmə məsələ burada yəni sir deyil. Həmişə bizim dinləməmiz danışığımızdan ən azından 2 dəfə, 4 dəfə, bəlkə də 6 dəfə irəlidə olmalıdır və bu normaldır. Çünki biz gün ərzində daha çox dinləyirik, nəinki danışırıq. Hər birinizə uğurlar olsun.